DNT'ye digital məlumat necə qeyd edildi? İngilis fizik Stuart Parkın magnetik disklər üzərində digital məlumat saxlanmasına dair kəşflərdən ötəri 1 milyon avroluq minilliyin texnologiya mükafatını qazandı. Bu il 2004-cü ildən bəri hər iki ildən bir Finlandiya Texnologiya Akademiyası tərəfindən verilən minilliyin texnologiya mükafatının qalibi sosial şəbəkələrin, musiqi və filmlərin internet üzərindən yayımlanmasına, həmçinin bulud informasiya xidmətlərinə imkan tanıyan Stuart Parkin oldu. 58 yaşındakı Parkin bugün internet dünyasını inkişaf etdirən qabaqcıl olduğunu söylədi. Minillik texnologiya mükafatı insanların həyat keyfiyyətini yaxşılaşdıran ixtiralara verilir. Professor Parkin etdiyi bu kəşflə klassik məlumat toplama cihazlarınızın tutumunu 1000 qat artırdı. 1997-ci ildən indiyə qədər inkişaf etdirdiyi bu proyekti ilə istifadə etdiyimiz sərt disklərin məlumat toplama tutumu sürətlə artarkən ölçüləri də xeyli kiçilir. Məsələn, bu cib telefonlarımızda və kameralarımızda istifadə etdiyimiz 128 GB həcmli mini yaddaş kartıdır. 10 minlərlə yüksək keyfiyyətli video, minlərlə musiqi faylı və minlərlə yüksək keyfiyyətli fotoşəkil saxlamaq mümkündür. Nəhəng mini ölçülü məlumat saxlama kartı. Bir də bu şəkilə baxaq. Bu şəkildə gördüyümüz 1956-cı ildə istifadə edilən və yalnız 5 MB məlumat saxlama həcminə sahib sərt disk. Bəli, səhv görmürsünüz. Çox uzaq deyil, yalnız 58 il əvvəl istifadə edilən və içinə bugün yalnız 2 musiqi parçası yaza biləcək həcmdəki bu nəhəng sərt diskin başqa yerə daşınması o dövrdə təyyarə ilə edilirdi. Və artıq dırnaq ucu böyüklüyündəki bu yaddaş kartı ekranda gördüyünüz nəhəng sərt diskdən 25600 dəfə daha çox məlumat toplama xüsusiyyətinə sahibdir. İnformasiya texnologiyaları inkişaf etdikcə həyat keyfiyyətimiz daha da artır. Əslində həyat keyfiyyətimizi çox yüksəldən və biz doğulduğumuz andan etibarən qüsursuz məlumat toplama, məlumat köçürmə qabiliyyətinə sahib nəhəng bir məlumat bankına sahibik. Bunun üçün heç birimiz böyük məbləğ xərcləmədik. Bu üstün texnologiyaya sahib olmaq üçün illərlə işləmədik. Bu mini yaddaş kartlarından minlərlə dəfə kiçik və minlərlə dəfə daha çox məlumat toplama xüsusiyyətinə sahib dünyadakı hər insanın sahib olduğu bir texnologiya – DNT. Harvard Wyss İnstitutunda biomühəndis və iki genetik alim 1 qram DNT-də 700 TB-lıq məlumat yerləşdirməyi bacardı. Bugünkü texnologiya ilə 700 TB məlumatı qorumaq istəyiriksə, bunun üçün 14 min ədəd 50 GB Blu-ray disklərindən və ya 233 ədəd 3 TB sərt disklərdən istifadə etməliyik. 233 sərt diskin ağırlığı isə 151 kilodur. Bütün bunları bir yerdən başqa yerə çatdırmanın xərci ilə yanaşı, bir də saxlamaq üçün ambar xərci də olacaq. Bu qədər məlumatı DNT-yə köçürdükdə isə tutacağı sahə yalnız mikronlarla ölçülür. Digital məlumatların daha kiçik sahəyə, daha böyük miqdarda toplana bilməsi niyə bu qədər əhəmiyyətlidir, bilirsiniz? Bir elm jurnalının 20 il davam edən çalışması nəticəsində açıqladığı hesabata görə bugün dünyada 600 eksabayta çatan digital məlumat vardır. 1 eksabaytın 1 milyon terabayta uyğun olduğunu nəzərə alsaq, bu nəhəng digital məlumatın sabit disklərdə və ya flash disklərdə saxlanması qeyri-mümkündür.
Çünki keçən il dünyada 2,8 milyard terabayt məlumat istehsal edildi və saxlanıldı. 2020-ci ildə isə digital kainatın böyüklüyü 2010-cu illə müqayisədə 50 qat artaraq 40 milyard terabayta çatacaq. Yaxşı, 40 milyard terabayt nə deməkdir? 40 milyard terabayt dünyadakı bütün qum dənələrindən daha çox məlumat deməkdir. Bu miqyaslı məlumatları Blu-ray disklərində qeyd etsəydik, 424 Nimitz tipli təyyarə daşıyıcıları doldurardıq. Nimitz tipli təyyarə daşıyıcılarının həcmi, təyyarə yanacağı da daxil olmaqla ümumi çəkisi 190 min ton, uzunluğu isə 320 metrdir. Bu şəraitdə dünyanın bütün qaynaqlarını yeni zavodların tikisinə sərf etsək də, digital məlumatların artması ilə ayaqlaşmaq mümkün deyil. Yaxşı, bu qədər digital məlumatı DNT-də qeyd etsək, nə qədər yer tutar? Artıq alimlər DNT-nin 1 qramına 700 terabayt məlumat yaza bilər. 2020-ci ilə qədər qlobal digital kainatın ölçüsünün 40 milyard terabayta çatacağı təxmin edilirdi. 1 qram DNT-də 700 terabayt məlumat toplayacağımızı fərz etsək, 8 il ərzində dünyadakı bütün digital məlumatı toplamaq üçün 57 kilogram DNT yetərli olacaq. DNT-nin üstünlükləri əlbəttə bununla məhdud deyil. Yaxşı bəs, digər üstünlükləri nələrdir? DNT olduqca sıx bir quruluşa malikdir. Çox kiçik bir sahədə çox sıx məlumat toplaya bilər. Bir baza bir bit məlumatı kodlaşdırmağı bilir və baza yalnız bir neçə atomdan ibarətdir. Digital məlumatı saxlamaq üçün yer tutumuna görə DNT çox faydalıdır. Laboratoriyada kiçik bir hüceyrə kulturası qabından daha çox yer işğal edir. Bugün istifadə olunan sabit disklər, flash disklər və ya DVD-lərin təxminən 50 il ömrü vardır. Ancaq DNT-də belə bir problem yoxdur. DNT 100 minlərlə il pozulmadan saxlana bilər. Ötən illərdə Sibir buzlaqlarında aşkar edilmiş mamontların və insan qalıqlarının DNT-ləri götürülərək müayinə edilmişdir. DNT çox sabitdir. Səhra istisində və ya buzlaqlarda etibarlı şəkildə qoruna bilər. DNT son illərdə elm adamlarının üzərində ən çox çalışdıqları yaradılış möcüzələrindən biridir. Son 60 ildir DNT-nin quruluşunu DNT-nin yaradılışındakı elmi möcüzəni açmaq üçün dünya səviyyəsində hər istiqamətdən araşdırmalar edilir. Bunlardan ən vacibi dünya ictimaiyyətinin yaxından təqib etdiyi insan genomu layihəsidir. Xatırlayarsınız, 2000-ci ildə dövrün ABŞ prezidenti Bill Clinton bu nəhəng layihənin ilk nəticələri açıqlanarkən etdiyi çıxışında belə demişdi. Bugün Allahın həyatı yaratdığı dili öyrənirik. Allahın ən mükəmməl, ən müqəddəs hədiyyəsi olan gözəllik, komplekslik və möcüzələri hər keçən gün daha yaxşı anlayırıq. Bəli, son 14 ildə elmdə böyük inkişaflar oldu və əlimizdə olan bu böyük xəzinəni kəşf etdik. Yer üzündə canlılığın başlanğıcı ilə birlikdə bütün funksionallığı və mexanizmi ilə bir anda var olan DNT 3,4 milyard ildir qüsursuz fəaliyyətini davam edir. Gözlə görə bilmədiyimiz bakteriyalardan nəhəng mavi balinalara qədər yaşayan hər canlı hüceyrəsində var olan DNT canlının təməl quruluş növrəsi olaraq Allahın yaratdığı ən möhtəşəm möcüzələrdən biridir. Göründüyü kimi önümüzdəki illərdə də DNT-dəki möhtəşəm sistemi açmaq üçün alimlər laboratoriyalarda uzun saatlar keçirməyə davam edəcəklər.